a new way, where the sun's shining down on my face. Sistemləşdirmək və yerbəy etmək üçün həyatımızı hardan başlayacağımızı bilmiriksə, onda Yaponiyalı dizayner, konsultant və KonMari üslubunu yaradan Marie Kondo'nun hazırladığı möcüzəvi təmizlik kitabına müraciət etmək olar. Bu kitab Yaponların həyatı və evi yığış etmə incəsənəti barədə bir çox şeyləri sizə izah edəcək. Təmizlik deyəndə ağlımıza nə gəlir? Gündəlik təmizlik təbii ki, hamımız edirik. Var həm də bayram öncəsi təmizlik, var fəsil öncəsi təmizlik və s. Lakin Marie Kondo bizə xüsusi təmizlikdən danışır. Elə bu xüsusi təmizliyi də Marie Kondo KonMari adlandırır. Marie Kondo hesab edir ki, xüsusi təmizlik etməliyik. Bu təkcə fiziki sferadakı bizim fəaliyyətimizi genişləndirməyəcək. Bu, həm də bizə mənəvi tərəfdən yenilənmə bəxş edəcək, düşüncələrimizi dəyişməyə kömək edəcək. Xüsusi təmizlik tez və bircə dəfə olmalıdır. Kondoya görə isə bu tez deyilən müddət əslində 6 ay davam edir və bu 6 ay ərzində siz kifayət qədər kilo da itirə bilərsiniz. Bu, ağır işə və ya mənəvi stresə görə olmayacaq. Sadəcə olaraq siz həqiqətən də bədəninizdə, həyatınızda, beyninizdə köhnələrdən və lazımsız şeylərdən xilas olacaqsınız. Yəni, tamamilə bunun psixologiyası həmin məsələyə köklənir. Başlamadan öncə isə biz özümüzə aşağıdakı sualları verməliyik. Məni xüsusi təmizlik etməyə nə vadar edir? Yəni, mən bunu təsadüf edirəmmi, yoxsa həqiqətən müəyyən səbəblərim varmı? İkincisi isə təmizlik etməklə mən nəyə nail olmaq istəyirəm? KonMari təklif edir ki, ideal həyat tərzini müəyyənləşdirmək lazımdır. Məsələn, mən istəyirəm ki, çox vaxtım olsun. Niyə? Çünki daha çox iş görmək istəyirəm. Bəs niyə? Çünki uşaqla daha çox vaxt keçirmək istəyirəm. Uşaqla çox vaxt keçirmək mənə nə verəcək və s. və s. Bir neçə belə sual cavablardan sonra cavabınız rahatlıq və ya xoşbəxtlik ola bilər. Yəni, əslində, bunlar ikisi də eyni şeydir. Yəni, biz rahatlıq tapırıq, rahat tapanda isə özümüzü xoşbəxt hiss edirik. Yəni, ümumiyyətlə, biz nəyi ediriksə rahatlamaq və xoşbəxt olmaq üçün edirik. Deməli, təmizlik də rahatlıq və xoşbəxtlik gətirməlidir. Təmizlik bizə özünün inkişaf vaxtı kimi gəlməlidir. Marie Kondo iki dəqiq üsul verir. Birinci, əvvəl atmaq, sonra yerləşdirmək. Əşyaları atarkən və ya saxlayarkən bircə bu sual verilməlidir. Bu əşya mənə xoşbəxtlik gətirirmi? Pul xərcləmişəm, gələcəkdə lazım ola bilər və s. Yox. Əsas məsələ, evini sizə xoşbəxtlik gətirən əşyalarla dolu olmalıdır. Əşyaları atarkən onları hara yerləşdirəcəyinizi düşünmək prosesində gecikdirir. Ümumiyyətlə, əşyaların fiziki dəyərindən başqa onların informativ funksionallıq dəyəri də var. Yəni, onu başqa harda işlədə bilərəm və s. Ən əsası, mənəvi dəyərdir. Emosional bağlılığımız olan əşyalar atmaq bizə çətindir. Ona görə də KonMari təklif edir ki, təmizlik otaqlara görə yox, məhz kateqoriyalara görə aparılsın. Kitab, paltar, ayaqqabı və s. Onları emosional bağlılıq dərəcəsinin səviyyəsinə görə nizamlamaq lazımdır. Bundan başqa KonMari paltarları asmaqdansa rəflərə yerləşdirmənin tərəfdarıdır. Həm də yerləşdirərkən üfüqi deyil, vertikal qoymanı təklif edir. Asarkən də kateqoriyalara görə bölmək lazımdır. Bunu yəqin ki, içimən qarışıq Marie Kondo-nu oxumadan da bir çoxlarımız edirik, məsələn, pencəklər, köynəklər və s. Sadəcə olaraq, həm də rəng və ağırlığına görə də ağırdan yüngülə doğru asmaq daha vacibdir. Bundan başqa, sağa doğru qalxmaq şərti ilə. Yəni, mən özüm belə asırdım və səbəbi isə belə imiş. Komfort hissini verilmiş soldan sağa doğru yüksələn formada asılan paltarlar. Ailə ilə yaşayarkən qızıl qayda budur ki, başqasının əşyalarına toxunmaq olmaz. Çünki biz həmin insanlara xoşbəxtlik verən əşyaların hansılar olduğunu bilmirik. Beləliklə, dağınıqlıq,
görmək istədiyimiz işlərə qarşı bir bariyer yaradır. İşlərimizə köklənməmizə imkan vermir. Təmizlik isə imkan verir ki, biz artıq fikirlərimizi cəmləyək və işə başlayaq. Ümumiyyətlə, evdə artıq lazımsız əşya beyində, fikirlərdə də qalıqdan başqa bir şey deyil. Həyatda isə hər şey bir-birlə əlaqəlidir. Təmizlik həm də qidalanmamıza, vaxtımızı düzgün müəyyənləşdirməyimizə, işlərimizə və insanlara vaxt ayırmağa və s. bütünlüklə müsbət təsir edəcəkdir. Yüngüllük hissi isə müsbət təsir bağışlayacaq. Kitabı oxuyub oxumamaq sizin öz əlinizdədir. Təmizlik edib etməməkdə. Biz isə sizə bizimlə qalmaq məsləhət görürük. Hələlik.